Dayandığımız nöqtə bizi cəbhə xəttindən ayıran sonuncu postdur. Bu postdan o tərəfə təqribən bir 50-60 metrəni keçəndən sonra məhz arzusunda olduğumuz ərazilər başlayır. Amma bu artıq arzu deyil, reallıqdır. Ağdam ərazisi bizdədir və bir neçə dəqiqədən sonra biz Ağdam ərazisinə daxil oluruq. İlkin planda Ağdam şəhəri, məscid, Ağdamın mərkəzi küçələri var. Oralarda nələri görəcək, mən hələ bilməm. Hər halda internetdən, Google-dan baxanda Ağdamın artıq ruhlar şəhərinə çevrilməsi barəsində təsəvvür yaranır. Amma yaddan çıxarmaq lazım deyir ki, məhz Ağdam Azərbaycanın tarixi nöqtəyi nəzərindən ən qədim ərazilərindən biridir. Söhbət çox qədim dövrlərdən, eləcə də Qarabağ xanı Pənahəli xanın həmin ərazidə ev tikdirməyindən, məscidlərdən, çox məşhur çörək zavodundan, məşhur at zavodundan, bir sözlə Ağdamın çox qədim tarixindən və eləcə də son ana qədər Azərbaycanın bəlkə də ən varlı rayonlarından birindən gedir. Biz Ağdama gedirik. Bu ərazilər artıq Ağdamın əraziləridir və bu ərazilərə əvvəllər neytral zona deyirdik. Bir qayda olaraq müharibə gedəndə həmişə sual verirdilər ki, niyə görə məhz bu istiqamətdən hücum əməliyyatları baş vermədi? Nəzərə almaq lazımdır ki, Ali Baş Komandamızın, Rusiya Prezidentinin və Ermənistanın Baş Nazirinin imzalandığı həmin o bəyannamə nəticəsində biz Ağdama bir itki belə vermədən, bir şəhid belə vermədən, bir texnika belə itirmədən daxil ola bilirik. Bu, Prezidentimizin dəmir iradəsi, prinsipiallığı və siyasi uzaqgörənliyi nəticəsində baş verdi. Və etiraf eləmək lazımdır ki, məhz bu əraziləri keçəndə belə düşmənin bu istiqamətdə nə dərəcədə qüvvətləndiyini şahid olmaq mümkündür. Uzaq təsvirlərə baxanda gördüyümüz həmin o torpaq valı artıq düşmənin müdafiə xətti idi. Və bu istiqamətdə əgər hücum baş versəydi, biz böyük itkilərlə qarşılaşa bilərdik. Amma məhz həmin o imzalanan bəyannamə və prezidentin nə edəcəyini çox gözəl bilməsinin sayəsində biz Ağdama bir itki vermədən belə giririk. İrəlidə hər halda düşmənin müdafiə xətti, düşmənin müdafiə xəttində olan bunkerləri, uzun müddətli atəş nöqtələri, səngərləri, tank əleyhinə yerlər, qazılmış eskarplar ki, bizim tanklarımız burada irəli getsəydi, orada ilişməliydi və onda düşmən artilleriyası bizi açıq tutmalıydı. Bütün bunların hamısını görmək mümkündür. Düşmən bu istiqamətdə uzun müddət güclü hazırlaşmışdı və əlindən gələni eləyirdi ki, bizə qarşı son ana, son məqama qədər dözsün, diyansın, müdafiə olunsun və mümkün qədər bizə çox itki versin. Hətta görürsünüzsə, burada çox asan görmək mümkündür. Müdafiə xətti eyni zamanda bunkerlərin olması ilə bahəm, tikanlı məftillər, tank əleyhinə kirpilər. Bir sözlə, müdafiə sistemi çox hər bir nöqtəyi nəzərindən çox düzgün qurulduğundan burada döyüşmək həddən artıq çətin olardı. Düşmən bu istiqamətdə eşalonlaşdırılmış müdafiə sistemindən istifadə edirdi. Hətta səngərlərdən belə görmək mümkündür ki, burada minimum ikisini biz artıq gördük və istisna olunmur ki, irəli getdikcə düşmənin növbəti müdafiə xəttlərini görmək mümkün olacaq. İkisi keçmişik, üçüncüsünü təqribən qarşıda görə bilirəm. Qarşıda var, onlar görsənir və bu bir daha onu göstərir ki, 27-28 il ərzində düşmən burada nə dərəcədə hazırlıq işlərini görə bilib. 100% Ağdamlılar bu istiqaməti görəndə dərhal biləcəklər söhbət hansı istiqamətdən gedir. Çox gözəl biləcəklər ki, bu istiqamətdə vaxtı ilə üzüm bağları var idi və burada əgər görürsə mina işarələri də var. Bu da o deməkdir ki, bu ərazilərin faktiki hər bir ərazi, hər bir yer burada minalanıb və ona görə də məhz belə yerlərdə çox ehtiyatlı olmaq lazımdır və bir addım belə kənara atmaq düz deyil. Hətta hansısa bir avtomobil belə burada o birisinin yolundan çıxsa minaya düşə bilər. Bu reallıqdır. Ona görə də biz həddən artıq ehtiyatla hərəkət edirik, irəlidə gedən avtomobilin təkərinin izi ilə gedirik. Və xüsusi diqqət eyni zamanda həm sürücüdə, həm məndə düzü danışmama baxmayaraq, belə gözüm yerində yolun sağına, soluna baxır ki, nəsə bir şübhəli məqam görsəm, mümkün qədər onun yanından ehtiyatla keçək gedək. Əraziyə baxanda belə təsəvvür eləmək olar ki, burada döyüş gedib. Xeyr, burada döyüş getməyib, burada
sadece olarak düşmənin müdafiə sistemi çox güclüydü. Və burada tank əleyhində yarğanları da görmək mümkündür. Minalanmış sahələr, eləcə də tikanlı məftilüsdən konserva bankaları bu. O deməkdir ki, həmin istiqamətdə kimsə keçmək istəsə ilişir, konserva bankaları səs salır və dərhal kimin hansı istiqamətdə getdiyini, süründüyünü görmək olmasa belə eşitmək mümkündür. Ağdamın bu ərazisində hardan keçirsənsə keç, hər yerdə düşmənin müdafiə xətlərini görmək mümkündür. Hər yerdə dərin səngərlər, hər yerdə keçidlər, hər yerdə atəş nöqtələri və bütün bunların hamısı bir-biri ilə keçidlərlə əlaqəlidir. Düşmən burada uzun müddət müdafiə olunmağa hazırlaşırdı və bu istiqamətə hətta birinci səngərdən belə onlar müdafiə xəttindən çıxsaydılar, mütləq ehtiyat yollarla dərhal ikinci, üçüncü, dördüncü xəttə keçə bilərdilər. Bax, bu tip yarğanlar tank əleyhinə qarşı olan eskarplardır. Tanklarımız burada gəlib ilişə bilərdi və onlar bizim tanklarımızı və təbii ki, ekipajlarımızı vura bilərdilər. İrəli gedirik və Ağdama da çatanda Ağdamın vəziyyətini görmək istəyirəm. Mən 1993-cü ildə Ağdamdan çıxmışam, 2020-ci ildə Ağdama qayıdıram. Biz Ağdama giririk və mən tanımağa çalışıram ki, hansı istiqamətdə və şəhərin hansı məhəlləsidir bura. Amma çox çətinlik çəkirəm. Niyə? Şəhər tamamilə dağılıb. Tamamilə. Və burada hətta hansısa bir bina, hündür bina və yaxud hansısa bir zavod, onun qalıqlarını tapmağa çalışıram. Bilim ki, bu hansı istiqamətdir. Yenə də hansısa bir orientiri tam dəqiqləşdirib deyə bilmirəm ki, mən bu dəqiqə Ağdamın hansı istiqamətindəyim. Amma fakt düşmən Ağdamı və Ağdam ətrafındakı kəndlərin hamısını darmadağın eləyib. Baxıram, hətta kubiklərə qədər, tikinti materialı kimi daşların özünü belə söküb aparırlar. Uzaqda görsənə dağlar, bəli, tanış gəlir mənə, o istiqamətdə Şəlli kəndi idi yadımdadır. Sol tərəfə baxanda, yox, fikir verin, sol tərəfə hətta baxanda belə divarlara, onların hər birində heç yeri tanımaq mümkün deyil. Heç yeri müəyyənləşdirmək mümkün deyil ki, bura Ağdamın hansı istiqaməti, ərazisi, kəndi və yaxud şəhər yaxınlığındakı bir məhəlləsidir, deyə bilmirəm. Ola bilsin, bəlkə indi şəhərin mərkəzinə girək, şəhərin mərkəzində mən bəlkə də haransa tanıya bildim, amma buraları mən tanımıram. Tanıya bilmirəm. Pənahəli xanın dövründən Ağdamın tarixini götürüb demək düzgün olmazdı. Amma fakt məhz həmin dövrlərdə Qarabağda xanlıqlar inkişaf eləməyə başladığı bir dövrdən məhz Ağdam istiqamətində artıq Pənahəli xanın sarayı tikilmişdi. Və həmin dövrdən artıq Ağdam və Ağdam ətrafı ərazilər inkişaf eləməyə başlamışdı. Ağdam eyni zamanda Qarabağın çox qədim tarixi malik olan yaşayış məskəni idi. Eyni zamanda 200-dən artıq bəlkə də yaşı olan bu məscid uzun müddət, çox böyük bir müddət işləyirdi, azan verilirdi. Burada insanlar namazlarını qılırdılar, din ayinlərini yerinə yetirirdilər. 93-cü ildən onun qarşısı alındı. Mən əslində qalsın, niyə çətindir mənə bu dəqiqə danışmaq? Mən 93-cü ildən buradan çıxanda mən tamam bir başqa Ağdam görmüşdüm. Və hətta Google-dan belə baxanda yenə də mənim aləmdə görmüşdüm ki, şəhər dağılıb və bilirdim ki, şəhər dağılıb. Amma məhz belə bir vəziyyətdə düşdüyünü mən təsəvvürümə gətirə bilmirdim. Bu küçə yadımdadır. Bu küçə həqiqətən də mənim yadımdadır. Və burada əməlli başda asfalt var idi. Bu küçə çox gözəl formada irəli gedirdi. Evlər var idi. Və mənim hətta hansı evdə qaldığım da yadımdadır. Məscidin sağındakı gedən küçədə bir balaca irəli gedirdim və növbəti tində idi. Həmin istiqamətdə idi o ev və ona görə onların hər birini mən çox gözəl tanıyırdım.
Amma indi buranı görəndə mən bir daha mənə sübut olunur ki, düşmən nə qədər amansız, nə qədər qəddar, nə qədər ümumiyyətlə Ağdamın və olduğu hətta torpaqların belə qədrini bilməyən, bəlkə də ən yumşaq sözləri deyirəm, amma fakt faktlığında qalır. Düşmən bu əraziləri tamamilə darmadağın eləyib. Hər dəfə yaxınlaşdıqca düzdür, ehtiyatlı olmaq lazımdır. Burada hər yerdə min ola bilər, hər yerdə. Bəli, Azərbaycan ordusu Ağdamdadır. Bəli, Azərbaycan ordusu burada minalardan təmizləmə işlərini görür. Amma düşmənin hansısa bir yerdə, hətta ən belə ağla sığmaz bir yerlərdə mina bastırması mümkündür. Və elementar, hətta nar kollarının dibində belə mina ola bilər. Onlar düşməndir. Fikirləşə bilərlər ki, hə, gəlib bir nar dərmək istəyəndə mütləq kimsə minə düşməlidir. Hər yeri dağıdıblar. Hətta adi kubikləri, belə normal kubikləri tapmaq mümkün olmur. Mən hətta yol boyu orada adi bir VAZ-2106 markalı avtomobil də görmüşdüm. Və onun da son detalına qədər sökürüb aparıldığını gördüm. Bir sözlə, düşmən Ağdamdan çıxanda əlindən gələni eləyib ki, biz burada şəhid şəhərə girək. Sözün əsl mənasında. Var ruhlar şəhəri, Ağdamı Şirasimaya bənzədirdilər. Amma Ağdam Azərbaycanındır və bu şəhid şəhərdir. Və bu şəhid şəhəri, mən 100% bilirəm, bütün Azərbaycan çox gözəl formada tikəcək, qaldıracaq. Burada yenə də gələcək, yenə də Ağdam Azərbaycanın ən belə vaxtikən varlı, böyük bir rayonu olduğu kimi yenə də həmin statusu özünə qaytaracaq. Bu dəqiqdir. Müəyyən əraziləri yenə də gedib ehtiyatla gəzib bəzi yerləri göstərmək istəyirəm. Ağdam məscidindəyik və məscidə daxil olan kimi dərhal mənim diqqətimi cəlb eləyən buradakı yazılar idi. Martuni, Aştaraq, Çor, İllər, Mota, 2014, bura, Karen, oxuya bildiklərimi oxuyuram hamısını və hətta Kremlə qədər belə çəkiblər, diqqətlə baxsanız görərsiniz burada. Ağdam məscidində niyə görə məhz Kreml fikir verin? Kreml niyə görə çəkilib? Mən bilmirəm ermənilər nə demək istəyirlər bununla. Bir sözlə, Ağdam məscidinin istənilən istiqamətində, istənilən ərazisində ermənilərin yazıları var. Son ana qədər düşmən bura gəlib özünün imzasını qoyub, amma məhz Azərbaycan ordusu Ağdama girəndən sonra bütün bu izlər hamısı bir dəfəlik və ömürlük silinib atılır. Çünki Ağdam məscidinin özün tarixi çox böyüdür. Ağdam Cümə məscidi məhz 1868-1870-ci illərdə memarlığın, Qarabağda məhz memarlığın inkişaf elə bildiyi bir dövrdə inşa edilməyə başlayıb və Kərbəlayı Səfixan məhz burada, memar Kərbəlayı Səfixan məhz burada bu məscidi ucaldıb və məscidin nə qədər biz üçün vacib olduğu bir yeri nəzərə alsaq, bizim ordumuz bu məscidə daxil olan kimi dərhal burada istər minalardan təmizlənmək, istərsə də ki, məscidin özün içərisinin təmizlənməsinə dərhal başlayıb. Bu, bizim üçün çox vacib bir adımlar idi. Məhz Ağdam məscidinin Cümə məscidi öz ənənəsi davam elətdirib, dediyim kimi, 1870-ci illərdən və Ağdam məscidində öz dövrünün tələblərinə və Qarabağın memarlıq inşaat təcrübəsinə uyğun özünə məxsus bir formada məscid obrazı yaradılıb. Bu bizim Ağdam məscidimizdir və Ağdam məscidimiz qısa bir müddət ərzində yenidən təmir olunacaq, yenidən qayıdacaq öz əsas funksiyasına, ibadət yerinə. Və burada artıq azanlar səslənib, bizim hərbçilərimiz burada daxil olan kimi azanı səsləndiriblər və bundan sonra da tezliklə məhz bu məsciddə biz hər gün azan səsini eşidəcəyik. Arxadakı o bina Ağdamın məşhur ateliydi. Məhz 1993-cü ildə bu rayondan çıxanlar çox gözəl tanırlar həmin o istiqamətə, həmin o binanı və indi baxın ki, həmin o məşhur Ağdam mehmanxanası artıq nə vəziyyətdədir. Düşmən
həmin binadan da istifadə edirdi. Məsələn, onun üstündəki o antenaları görürsünüz, onun üstündə eyni zamanda nəzarət kameraları var idi və ərazini nəzarət altında saxlaya bilirdilər. Amma bütün bunların hamısı artıq arxada qalır və bizim ordumuz artıq Ağdamdadır. Bizim ordumuz Ağdamın tək söhbət şəhərinin özünə yox, eyni zamanda kəndlərinə də daxil olur və tədricən bütün bu ərazilərin hamısı təmizlənəndən sonra burada tam sakit, rahat işləmək, yaşamaq hamısı mümkün olacaq. Amma ən əsas məqam biz itkisiz istər canlı qüvvə nöqteyi nəzərdən, istərsə də hərbi texniki nöqteyi nəzərdən biz heç bir itki vermədən Ağdama daxil olmuşuq və Ağdam bizləri. Ölkə prezidenti çox gözəl birdir, nə eləmək lazımdır və onun atdığı bütün addımlar bizə hal-hazırda burada dayanmağa, burada işləməyə, burada ordumuzun yerləşməsinə, burada jurnalistlərin işləməsinə tam imkan verir. Biz burada itkilər verə bilərdik, amma plusumuz ondadır ki, məhz biz heç bir itki vermədən Ağdama sahib çıxa bildik. Düşmən Ağdamı elə məhv eləyib ki, biz hansısa bir hündür nöqtə tapmaqda çətinlik çəkdik və yalnız Ağdamın minarəsinin üstünə qalxıb buradan Ağdamın ümumi təsvirini göstərmək mümkündür. Nəzərə almaq lazım ki, Ağdamda ümumiyyətlə Ağdam rayonunda 145 tarix mədəniyyət abidəsi var və onlardan 96 ölkə əhəmiyyətli, 26 yerlə əhəmiyyətli və 3-ü dünya əhəmiyyətli arxeoloji qazıntılar olan ərazidir və onların hər bizim üçün çox vacib olan ərazilərdəndir. Ümumilikdə Ağdamın görüntülərinə baxanda şəhərin nə günə düşdüyünü yenə də bu ümumi təsvirdən də görmək mümkündür. Mən bu istiqamətdə Ağdamın çox məşhur olan çay evinə axtarıram və zəhmət olmasa bu tərəfə baxaq, mən tərəfə. Bu istiqamətə baxaq. Ağdamın məşhur çay evi bu istiqamətdə idi. Bu tərəfdə idi və Ağdamda ən məşhur tanınan yer də elə çay evi deyilən bir əraziydi. Amma mən onun yerini belə tapa bilmirəm. Bu isə o deməkdir ki, konkret olaraq düşmən hətta bizim həmişə tanıdığımız və sevdiyimiz Ağdamın çay evini belə darmadağın dağıdıb. Yalnız atel göstərdiyimiz kimi bir balaca salamat qalıb ki, ondan da düşmən özü istifadə edirdi. Atel bizim arxamızdadır. Və hətta Ağdamdan uzağa belə Ağdam qutarandan sonra uzağa belə baxanda, hətta uzaqda dağın döşündəki o kəndlərə baxanda, o kəndlərin də nə dərəcədə dağıldığını və darmadağın edildiyini görmək mümkündür. Ağdamda bir ev belə salamat qalmayıb. Hərçənd ki, Ağdamın tarixi çox qədimlərə çıxır gedir. Rayon ərazisində yerləşən Şahbulaq qəsri, Qutlu Xacə Musaoğlu türbəsi, Pənahəli xanın imarəsi, ondan sonra Pənahəli xanın türbəsi, Ağdam Cümə Məscidi məhz ölkəmizdə mövcud olan daşınmaz tarixi mədəniyyət abidələri içərisində xüsusi önəmə malikdir. Və tarixə yenə də başvuranda bəlli olur ki, Pənahəli xan Ağdam şəhərinin təqribən 10 kilometrliyində Şahbulağı adlı məşhur bir yerdə bulağın yanında bir qəsr kompleksi saldırmışdı və həmin o ərazi daş və əhəngdən ibarət olan məscidlər, evlər, bazar və hamamlar da tikdirilmişdi. 1751-1752-ci illərdə tamamlanmış bu kompleksdə indiyə kimi bulaq yanındakı təpə üzərində ucalan qala və məscid binası qalıb. Düzdə onları buradan görmək mümkün deyil, hər halda Ağdamın özündən 10 kilometr təqribən uzaqdadır. Ərazinin ümumilikdə hər bir yerinə baxanda yalnız yolları görmək mümkündür və gördüyünüz konkret olaraq bu yolların hər biri asfalt idi. Hər biri asfalt idi və hətta həmin yolları belə dağıdıblar. Mənim dəqiq yadımda ki, məhz bayaq indi gördüyümüz bu düz yol ki var, hansı ki bu dəqiqə operatorumuz göstərir. Həmin düz yol istiqamətində gedəndə o ərazidə bizim məktəbimiz var idi, dəqiq yadımdadır bu yolla gedəndə. Ondan bir bazı kənara çıxanda orada çox gözəl evlərimiz var idi. Və bütün bunların hamısını düşmən darmadağın dağıdıb. Amma bunun birinə də belə İndi belə ürək yanğısı ilə düzdür baxırıq, amma yaddan çıxarmaq lazım deyək ki, məhz bu ərazilərin hamısı bizdədir. Biz Ağdamı, Ağdamın rayonunu, şəhərini, kəndlərinin hamısına itkisiz sahib olmuşuq və bundan sonra da bizim Azərbaycan ordusu məhz bu ərazilərə tam nəzarət edəcək. Təqribən düzdür konkret olaraq bir vaxt mən deyə bilmərəm, amma mənə elə gəlir ki, bu ərazidə olan minalar, tam təmizlənəndən sonra artıq mülki infrastrukturlar da bu əraziyə daxil olacaq və burada da onlar işləməyə başlayacaq. Təbii ki, burada rabitə sistemi, su, qaz, elektrik enerjisi, bir sözlə, bütün infrastrukturlar tədricən qurulandan sonra Ağdamda
yenidən qurma işləri, böyük baş plan hazırlanacaq, həmin o baş plana uyğun olaraq işləmək mümkün olacaq və bütün bunların hamısı bizə tam imkan verəcək ki, Ağdamı qısa bir zamanda yenidən çox böyük bir şəhər və ən vacib olan sevdiyimiz şəhərin səviyyəsinə gətirib çıxardaq. Mənim yadımda qalan 1993-cü ilin Ağdamı yox, məhz 2020-ci ilin Ağdamı mən tam əminəm ki, tamam başqa bir formada olacaq. Və tam əminəm ki, buna çox az bir vaxt qalıb. Mən düz indi hələ danışam, amma hələ də gözüm Ağdamda hansısa müəyyən tanıdığım yerlərə axtarıram, amma çox təəssüf ki, tapa bilmirəm. Ağdamda dünyada bəlkə də yeganə olan çörək muzeyi var idi. Həmin o çörək muzeyində eramızdan əvvəl hətta belə bu ərazilərdə tapılmış, daşlaşmış buğda dənələri var idi. Həmin o muzeydə Leningrad blokadada olanda belə gətirilmiş qara çörək tikələri var idi, saxlanırdı. Burada ümumiyyətlə ərazidə çörək və buğda işi ilə bağlı olan müxtəlif eksponatlar var idi. Birinci Qarabağ müharibəsində mərmi həmin o muzeyə dəydi və oranı dağıtdı. İndi həmin o muzeyin yerini belə axtaran tapa bilmərəm. Məşhur at zavodu Ağdamda var idi, yadımdadır. Və həmin o at zavodunun belə harada olması mənim üçün nəsə bir söz deməyə çox çətindir. Çox uzaqda, bir bağlıca belə diqqətlə baxanda çox uzaqda iki binanı görmək mümkündür. Onların rəngindən mən başa düşürəm ki, olan vəziyyət yaxşıdır. Bu, düşmənin vaxtı ilə kazarmaları idi. Və həmin kazarmalarda hal-hazırda bizim nəzarətimizdədir. Yenə demək istəyirəm, burada bir dənə belə, sözün əsl mənasında dənə, bir dənə belə düşmək yoxdur. Ağdam bizdədir. Gördüyünüz bütün o dağlar, bütün o hündürlüklər, hər halda Ağdamlar baxanda dərhal tanıyırlar söhbət hansı dağlardan gedir. Onların hamısı bizim nəzarətimiz altındadır və biz yenə də öz torpaqlarımıza sahibik. Ağdamın tarixi ərazi olması ilə bahəm eyni zamanda Ağdam rayonu ərazisində 15 mineral xammal yatağı mövcud idi və Gülablı, Şahbulaq, Çoban Dağ, Boy Əhmədli, Şahbulaq bir qarqarça istiqamətində sement xammalı, üzlük daş və eləcə də qum çınqıl yataqları var idi. Və bundan başqa şirin su ehtiyatları burada kifayət qədər idi, gil. Bir sözlə bu istiqamətlərdə müharibəyə, birinci Qarabağ müharibəsinə qədər küllü miqdarda tikinti materialları çıxarılırdı. Bundan başqa rayonun 4743 hektar meşə fondu var idi və təsəvvür eləmək çətin deyil ki, bu nə boyda meşə deməkdir. Və işğal dövründə isə bunların bir xeylisi, hətta mən yenə deyirəm, yuxarı təsvirlərdən baxanda belə nə qədər meşənin məhv olunduğunun şahidi idi. Ağdamda eləcə də indi müxtəlif ərazilərdə, azad olunmuş ərazilərdəki o şərq çinarları bastırırlar. Ağdamda onlardan 85-i var idi və həmin ağacların təsəvvür eləyin. 25 metr hündürlüyü və təqribən 440 ilə yaxın yaşı var idi. Eləcə də rayon ərazisində ümumi sahəsi 732 hektar olan püstə meşəciyi var idi ki, o da çox qiymətli meşə sahələrindən sayılırdı və bu meşələri də düşmən məhv eləyib püstə meşəliyini və nadir nəbatat obyekti olan həmin o ağacların yaşı təqribən 370-400 ilə bərabər idi. Bir sözlə təsəvvür edin ki, bizim nə qədər böyük bir ərazimiz, içməli su ehtiyatları, tikinti materialları, meşə sahələri, nə qədər ərazimiz düşmənin tapdağı işğalı altında idi. Və bu ərazilərin hamısı işğaldan azad olub. Mənim yenə də bu diyandığım indiki bu küçə də mənim yadımdadır və burada belə baxanda yalnız dağıntıları görmək mümkündür. Amma təsəvvür edin, bu evlərin hamısının qarşısında mən düzdür, irəli gedə bilmirəm. Burada yenə də deyirəm, minalar ola bilər. Bax, bu gördüyünüz bu daşlar bu evlərin hasarları idi. Hündür hasarları var idi evlərin və bu evlərin hər biri düzdür, darmadağın olub. Burada ümumiyyətlə ev barəsində danışmaq çox çətindir. Amma bu evlərin böyük əksəriyyəti iki mərtəbəli idi. Ələ xüsusda bu zonada, məscid ətrafındakı evlərdən söhbət gedir. Bu evlərin hər birinin böyük sahəsi, nar bağları, müxtəlif meyvə ağacları var idi. Əri ağacları burada çox idi, həddən artıq. Və gördüyünüz kimi hətta bu əraziyə diqqətlə baxın, burada olan evin
hamısını sanki ülgücülə kəsib götürüblər. Hamısını dağıdıblar, hamısını aparıblar. Əks tərəfə baxanda isə hətta bir sıra evlər var ki, onların həyətlərində özlərinə sanki bir bunker kimi yer hazırlamaq da istəyiblər. Belə yerlərdən söhbət gelir. Dağıntılar var burada və bu dağıntılar da onu göstərir ki, məhz burada da hətta yerin təkinə qədər işləyib, orada nəyi tapıblarsa aparmağa çalışıblar bu ərazilərdən. Və mən diqqətlə yenə də həmin bu tərəflərə baxıb tanımaq istəyirəm, amma çox təəssüf ki, şəhər tanınmaz hala düşüb və bu şəhərdə faktiki salamat qalan, başı papağlı ola bilən bir ev çətin ki tapasan, çox çətindir. Ağdamdan çıxırıq, çox balaca bir ərazidə biz dayanıb burada mümkün qədərsə Ağdamı göstərməyə çalışdıq. Çünki hərbçilərin də dediyi kimi burada hər bir yerdə mina var və ona görə də bir addım belə kənara atmaq olmaz. Amma məhz belə qısa müddət ərzində mümkün qədər çox yeri hər birimizə, hər bir azərbaycanlıya Ağdamı göstərməyə çalışdıq. Ağdamın vəziyyətini göstərdik və hər birimiz tam əmin olmalıyıq ki, bu Ağdam belə olmayacaq. Bir neçə ildən sonra, bəlkə də bir neçə aydan sonra, bilmirəm, bir neçə həftədən sonra deyə bilmərəm. Amma qısa bir vaxt ərzində tam əminəm ki, Ağdam tamamilə dəyişəcək. Arxamızda gördüyümüz həmin o darmadağın olan evlərdən də heç bir izdə qalmayacaq. Burada tamam başqa bir yer olmalıdır, tamam başqa bir şey olacaq. Və tam əmin olmaq mümkündür ki, biz burada birazdan tamam başqa bir şəhəri görəcəyik. Çünki Ağdam bizimdir. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.